dilində xəbərlər proqramı Muan Benin 20.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Avropalı parlamentarləri mesajlarını ciddi almaq lazımdır. Bu barədə bəyanatı Avropa Birliyinin Gürcistandakı səfiri Karl Hartzell verib. O, Avropa Parlament üzvlərinin Gürcistanla bağlı sərt açıqlamasını qiymətləndirdi. Avropalı parlamentarlar Gürcistanda partiyalar arasındakı fikir ayrılığından dolayı məyusluq ifadə edirlər və maliyyə yardımının dəyəndirilməsini istisna etmirlər. Onların sözlərinə görə güzəşdən imtina etdikdən sonra Gürcistan liderləri Avropa İttifaqından işləri hər zamanki kimi davam edəcəyini gözləməməli. Dirlər. Həm hakim, həm də danışıqlarda iştirak edən baş müxalifət partiyaları günahkardırlar. Xüsusi məsuliyyət hökumət partiyasının üzərinə düşür, deyə bəyanatda oxuyuruq. Mətnin müəllifləri məhkəmə və seçki statlarının qəbul edilməsinə diqqət yetirir və bu prosesin geniş siyasi dəstəyə ehtiyacı olduğunu vurğularlar. Avropa İttifaqı Gürcistan əlaqələri təhlükədədir, deyə bəyanatda yazılıb. Bəyanat Xarici İşlər Komitəsinin sədri David McAllister, Cənubi Qafqaz əlaqələri üzrə nümayəndə heyətinin sədri Marina Kaliurant, Avronest Parlament Assambliyasının sədri Andrius Kubilius, Gürcistan məsələləri üzrə məruzəçi Sven Mixer, həmçinin Viola von Kramon, Mikhail Galler və Petras Austria Vichus tərəfindən imzalanıb. Avropalı parlamentarların bəyanatları ilə əlaqədar siyasi spektrda qiymətləndirmələr edilir. Hakimiyyət və müxalifət yaranmış vəziyyətə görə bir-birini ittiham edir. Müxalifətin bir hissəsinin bəyanatına görə Avropalı parlamentarlar məsuliyyəti daha çox hakimiyyətin üzərinə yükləyirlər onların sözlərinə görə. Gürcü arzusuna daha çox təzyiqin edilməsi üçün müxalifət daha da aktivləşməlidir. Alyok Elisaşvilinin sözlərinə görə isə Gürcüstan vətəndaşları hər bir siyasi partiyanın real mövqeyini bilməlidir və o danışıqlar masasına əyləşən bütün partiya lara müraciət edərək ictimai şəkildə Danielson'un sənədini imzalamağa hazır olub-olmadıqlarını düşünməyə çağırıb. İaqo Fitçə isə hesab edir ki, Danielson'un ikinci səfərindən sonra Gürcistanın Avropa gələcəyinin bir şəkildə şübhə altına düşəcəyi aydın idi. Onun sözlərinə görə Danielson'un sənədi ilə əlaqədar bir çox iradlarının olmasına baxmayaraq girişə imzalamağa hazır idi. Hakim komanda tərəfindən Avropalı deputatların mövqeyi təəssüf doğurucu adlandırılıb. Onların sözlərinə görə Avropalı parlamentarlar hakimiyyətin imza atmağa hazır olduğunu razılaşmanı isə müxalifət tərəfindən pozulduğunu bilməliymişlər. Onlar bildiriblər ki, kritik bəyanatlar müxalifəti sevindirir, bu isə onu göstərir ki, razılaşmanın əldə olması müxalifətin hədəfi olmayıb. Hesab edirəm ki, ABŞ senatında ölkəyə yönəlik xoş niyyəti Gürcistan hökuməti riskə atır. Bu barədə dövlət katibinin ikinci müavini George Kent Amerikanın səsinə eksklüziv müsahibəsinə bildirib. Kentin də dediyi kimi, gürcülər müvəffəqiyyət üçün milli layihən olduğunu anlamalıdırlar. Bu deməkdir ki, siyasi rəqibini sona qədər məhv etməyə çalışmamalısan. Siyasət uzlaşma sənətidir. Gələcək yolla bağlı razılaşma olmalıdır və o, ölkə qarşısında duran çətinliklərin öhdəsinə gəlmək üçün geri dönür. Deyə Kent bildirib, onun sözlərinə görə ölkə üçün tərəzidə gələcək inkişaf durur. Gürcistan uğur qazanmaq üçün köklü seçki islahatları və məhkəmə islahatlarına ehtiyac olduğu çox aydındır. Məhkəmə islahatı ölkənin uğuru üçün olduqca kritikdir, deyə Kent bildirib. Aylardır davam edən siyasi qarışıqlıq fonunda ölkədəki demokratiya keyfiyyəti yüksəlməsə, ABŞ-Gürcistan münasibətləri necə inkişaf edə bilər, deyə ünvanlanan suala George Kent belə cavab verib. Düşünürəm ki, Gürcistan hökuməti lazımi addımları atmaması halında Gürcistana kömək edən senatorların xoş məramlılığını riskə atır. Gürcistan liderləri tərəfindən gözləntilərimizin başa düşülməsi kritiki əhəmiyyətə malikdir. Bizim gözləntilərimiz isə odur ki, onlar sona dək getsinlər, razılaşma əldə etsinlər və ölkənin irəliləməsi üçün islahatlar həyata keçirsinlər. Vətənpərvərlər Alyansı Rus jurnalisti Vladimir Poznerin Gürcistana səfərinə və inkişaf edən hadisələrə brifinglə cavab verir. Partiyanın liderlərindən İrma İnaşvili Poznerin Gürcistana gəlməsinə etiraz etdikləri mitingdə ölkəyə zərər verən və heç bir əsas gətirməyən utanc verici bir tamaşa gördüklərini söylədi. İnaşvilinin sözlərinə görə hadisədən həm Gürcü Arzusu hökuməti, həm də müxalifəti mitingdə iştirak edən hissəsi məsuliyyət daşıyır.
Gürcüstanda epidemioloji vəziyyəti ağırlaşıb. Konkret regionlar və konkret yaşayış məntəqələrində artım müşahidə olunur. Gürcüstanda son 24 saatda koronavirusa 529 yeni yoluxma halı qeyd alınıb, 13 pasiyent dünyasında işib. Ölkədə koronavirusun qeydə alınmasının gündəlik müsbətlilik göstəricisi 2,115%-dir. Eyni zamanda peyvəndləmə prosesi davam edir. Sabah, aprel ayının 3-də isə Gürcüstan 100 min doza Çin istehsalı Sinopharm peyvəndini qəbul edəcək. Səhiyyə Nazirinin müavini Tamar Qabunyanın sözlərinə görə, Avropa ölkələrində Sinopharm peyvəndi Macaristan tərəfindən istifadə olunur və peyvənd Macaristanın ciddi tənzimləyicisi tərəfindən tanınır. COVID-19-un yayılmasının prevensiyası məqsədi ilə Kaspi Municipalitetinin İqoeti, Samtavisi və Kvemocala kəndlərində nəzarət məntəqələri bugündən fəaliyyətə başlayıb. Kəndlərin ərazisinə daxil olan və çıxan vətəndaşlar yerindəcə termoskrinliklə keçirilir. Zarurət halında isə testdən keçirilirlər. Şidakarti regionunun üç kəndi və Kaspi Municipalitetinin digər kəndlərinə giriş-çıxış məhdudlaşdırılmır və digər sərt karantin məhdudiyyətləri tətbiq olunmur. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edərək onları yüksək mülki məsuliyyət göstərməyə, maska taxmağa və mövcud tənzimləmələrə tabi olmağa çağırır. Polis əməkdaşları nizam, intizamı və təhlükəsizliyi qorumaq üçün kənddə intensiv şəkildə nəzarət həyata keçirirlər. Gürcüstan ərazisindəki bütün şəxslər ictimai sağlamlıq sahəsinə tətbiq olunan Gürcüstan qanunvericiliyinin tələblərinə tabi olmağa borcludurlar. Kaxeti bölgəsində ilk klaster qeydə alınıb. Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzin Kaxeti şöbəsinin rəhbərinin verdiyi məlumata görə Qurcani Municipalitetinin Kaçıredi kəndində hallarla əlaqədar klasterin aşkarlanmasından sonra epidemioloqlar kənddə yerli əhalinin test edilməsinə başlayıblar, lakin əlavə yoluxma halı qeydə alınmayıb. Neli Xizanişi ilə əhalini tənzimləmələrə əməl etməyə və peyvənd olmağa çağırır. Quryada koronavirusun yayılması səbəbiylə bir neçə kəndin sakininin miqyaslı şəkildə test edilməsinə başlanılıb. Bir neçə ictimai məktəb və uşaq bağçası da distant rejimə keçib. Son 24 saatda İmirətdə 44 yeni yoluxma halı aşkarlanıb. Bir həftə boyunca Kiatura Municipalitetinin Saç Xeyrət Tibb Mərkəzinə təsdiqlənmiş COVID-19 diaqnozu ilə 18 nəfər daxil edilib. Onlardan 13 Kiaturanın İtxvisi kəndinin sakindir. Yoluxanların sayının artması səbəbiylə sözü gedən kənddə ola bilsin, məhdudiyyətlər tətbiq olunsun. Bu vaxt üçün kənddə 21 nəfərin virusa yoluxması qeyd alınıb. 29 nəfər özünü təcrid edib. Tibb müəssisəsinə daxil edilən şəxslərə gəlincə, Saç Xeyrət Tibb Mərkəzinin direktoru Mikhail Kamuşadzenin verdiyi məlumata görə, pasientlərin səhhəti qənaət bəxşdir. Yoluxanlar arasında yaşlılar da var, onlardan birinin yaşı 100-ü ötüb. Virusa yoluxan insanların sayının artması ilə əlaqədar olaraq Təhsil Nazirliyi şagirdlər və valideynləri xüsusilə diqqətli olmağa və Səhiyyə Nazirliyinin müəyyən etdiyi protokola ciddi şəkildə əməl etməyə çağırır. Nazirlikdən məktəblərin lazımi resursla təmin edilməsində yardımın edildiyi və resurs mərkəzlərinin məktəblərə sistemli nəzarətini davam etdirəcəyini bildiriblər. Ötən həftə ərzində ölkə daxilində aparılan monitorinq və məcburi testlər nəticəsində virusun ölkə daxilində müəllim və məktəb idarəçiliyinin nümayəndələrin 0,1%-ində və şagirdlərin 0,2%-ində yayılması təsdiqləndi. 2085 dövlət məktəblərindən 52-si və 121 ayrı sinif tam distant tədris rejiminə keçdi. 8 özəl məktəbdən isə 2 məktəb və 17 ayrı sinif distant tədris rejimindədir. Ucuzlaşmış lari fonunda gündəlik məhsulların qiymətləri də artdı. Milli Statistika İdarəsi ötən ay illik inflyasiyanı 7,2% səviyyəsini göstərən mart inflyasiya məlumatlarını bugün açıqladı. Geostata görə qida məhsullarının əksəriyyəti 36% bahalaşdı. Kofe və çay qiymətləri də artdı. Dəniz məhsullarının qiyməti 12% artıb. Səhiyyə xidmətlərinin qiyməti də kəskin şəkildə artıb. Tibbi xidmətlərin qiyməti 21%, ambulator xidmətlər 12% artıb. İşğal rejimi tərəfindən qanunsuz olaraq saxlanılan Zaza Qaxıladzeni ailə özvləri ziyarət etdilər. İşğal altındakı Çıxınval həbsxanasındakı görüş Beynəlxalq Qırmızı Xaç Komitəsinin köməyi ilə keçirilib. Zaza Qaxıladze həbs olunduqdan 9 ay sonra atası, arvadı və uşaqları tərəfindən ziyarət edildi. Ailəyə üz-üzə danışmaq üçün 2 saat yarım vaxt verildi. Qaxıladzenin həyat yoldaşının dediyinə görə saxlanılan şəxsin sağlamlıq vəziyyəti normaldır, lakin o ümidsizdir. Qaxıladze həbsxanada ona təzyiq göstərilmədiyini və normal davranıldığını bildirdi.
bildirir. Çıxınvali həbsxanasındakı görüşdən sonra Qaxılac ailəsi Qızıl Xaçın Çıxınvali ofisində qonaq edildi və səlahiyyətlər onlara kömək vəd etdilər. Zaza Qaxılac 11 iyul 2020-ci il tarixində Rusiya hərbiçiləri tərəfindən saxlanıldı və 12 il 6 ay həbs cəzasına məhkum edildi. Bugün işğalçı rejiminin daha bir qurbanının Arçil Tatnoşvilinin ad günüdür. O 38 yaşını qeyd edəcəkdir. Arçil Tatnoşvilinin ölümünə məsuliyyət daşıyan bütün şəxslər ədalət qarşısında çıxacaqlar. Bu istiqamətdə hakimiyyətimiz mövcud hüquqi və beynəlxalq təsir vasitələrindən istifadə edəcəklər deyə Qaribaşvili sosial şəbəkədə yazır. Rikoti tunel yolunda 62 körpü və 39 tuneldə inşaat işləri paralel şəkildə aparılır. Hazırda Rikoti tunel yolunun Çumateleti Xəvi, Xəvi Ubisa, Ubisa Şorapan və Şorapan Arqveta hissələrində işlər davam etdirilir. Rikoti hissəsi sürətli avtomobil yolunun tikintisində bir növ dönüm nöqtəsi olacaq. Bu layihə nəticəsində Qərbi və Şərqi Gürcüstanda artıq inşa edilmiş sürətli avtomobil yolları hissələri birləşmiş olacaq. Bu, sizə bugünlük çatdıracağım son xəbərdir. Sizinlə bazar ertəsinə kimi sağollaşıram. Sağ olun, salamat qalın. Gürcüstanın birinci kanalı və Nova Production təqdim edir. Voice Alura 24 ən yaxşı iştirakçısı mübarizəyə davam edir. Şənbə günü saat 22:00-da Voice Gürcüstanın birinci kanalında.